ATV xəbərə baxırsınız. Prezident İlham Əliyevin fərmanı ilə aparılan struktur islahatları ümumilikdə iqtisadi səmərəliliyin artırılmasına imkan yaradır. Bundan başqa dövlət aparatının fəaliyyəti optimallaşdırılır və paralel strukturlar aradan qaldırılır. Struktur islahatları dövlət idarə etməsini iqtisadi inkişafın yeni mərhələsinə uyğunlaşdırır. Bu fikri iqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin icraçı direktoru Vüsal Qasımlı dövlət başçısının struktur islahatları istiqamətində qəbul etdiyi mühüm qərarlara münasibət bildirərkən dedi. Onun fikrincə, struktur islahatları iqtisadiyyatda səmərəliliyin daha da artırılmasına xidmət edəcək. Bu, həm də məhdud resurslardan istifadə etməklə maksimum nəticə əldə etməyə imkan verəcək. Prezident İlham Əliyev tərəfindən aparılan struktur islahatları, o cümlədən Aqrar Xidmətlər Mərkəzinin yaradılması və Azərsilah Açıq Səhmdar Cəmiyyətinin təşkil edilməsi ölkədə qeyri-neft sektorunun inkişafı, diversifikasiyanın artırılması, ərzaq təhlükəsinin təmin edilməsi, qeyri-neft ixracının artırılması, idxalın əvəzlənməsi və ordunun hərbi sənaye ehtiyaclarının məhz yerli potensialın hesabına təmin edilməsi nöqteyi nəzərindən çox mühüm bir addımdır və bu ümumilikdə iqtisadiyyatın səmərəliliyinin artırılmasına gətirib çıxaracaqdır. Struktur islahatlarının faydalarının biri də ölkədə biznes mühitinin daha da təkmilləşdirilməsi və rəqabətin gücləndirilməsindən ibarətdir. Çünki yığcam və məqsəd yönlü dövlət aparatı özəl sektorun fəaliyyətinə müdaxiləni minimuma endirməklə daha çox bazar tənzimləməsinə şərait yaradır. Bundan başqa dövlət aparatının optimallaşması, paralel strukturların aradan qaldırılması və mövcud strukturların yenidən təşkili büdcə vəsaitinə qənaət deməkdir. Struktur islahatları nəticəsində vətəndaşlara şəffaf, operativ və resurslara qənaət etməklə xidmət göstəriləcək. Dövlət xidmətləri daha əlçatan və keyfiyyətli olacaqdır. Prezident İlham Əliyev tərəfindən aparılan struktur islahatları dövlət idarə etmə aparatının daha yığcam, mobil, səmərəli və məqsəd yönlü fəaliyyətini təmin edəcəkdir. Struktur islahatları cəmiyyətdəki yeni çağırışlar, post-neft dövründə iqtisadiyyatın yeni strukturunun tələbi və yeni iqtisadi model quruculuğu nöqteyi nəzərindən institusional altyapını tənzimləyəcək və yeni şəraitə uyğun olaraq dövlət idarə etmə aparatını təkmilləşdirəcəkdir. Struktur islahatlarında əsas məqsəd həm də dövlət idarə etmə aparatının səmərəliliyini təmin etməkdən ibarətdir. Çünki səmərəli dövlət idarə etmə aparatı daha az resurslardan istifadə etməklə maksimum nəticələri əldə etməyə hesablanmışdır. Dövlət başçısının rəhbərliyi ilə aparılan struktur islahatlarının daha bir məqsədi yeni çağırışlara və iqtisadiyyatda baş verən struktur dəyişikliklərinə adekvat uyğunlaşmanı təmin etməkdir. 2018-ci ilin yekunları ilə bağlı cənab prezidentin nitqində 2019-cu ildə aparılmış olan islahatların daha da dərinləşməsinin anonsu verildi və xüsus olaraq idarəçilik sisteminin təkmilləşməsi ilə bağlı ciddi xarakter daşıyan islahatlara start veriləcəyini önə çəkdi və eyni zamanda onu əsaslandırdı ki, dünyada gedən proseslər, yeni çağırışlar və bu çağırışlara uyğun olaraq Azərbaycanın qarşısında duran vəzifələr, Azərbaycanın bugünə qədər əldə etmiş olduğu nailiyyətlər və bu nailiyyətlərin daha da inkişafına xidmət edən idarəçilik sisteminin təkmilləşməsi, bütün bunlar 2019-cu ilin çağırışlarıdır. Struktur islahatları həmçinin yaxşı idarə etmə və açıq hökumət prinsiplərinə uyğun olmaqla dövlət idarə etməsinin dünya standartlarında həyata keçirilməsini təmin edir. Davos İqtisadi Forumunun Qlobal Rəqabətlilik 2019 hesabatına əsasən Azərbaycan 140 ölkə arasında dövlət tənzimləməsinin yükü 6 indikatora üzrə əvvəlki illə müqayisədə 3 pillə irəliləyərək 12-ci yerdə qərarlaşıb və Avstriya, Belçika və Danimarka kimi ölkələri geridə qoyub. Təkcə bu fakt onu göstərir ki, Prezident İlham Əliyevin rəhbərliyi altında ölkədə effektiv dövlət idarə etmə aparatı formalaşıb. Struktur islahatları nəticə etibarilə məhsuldarlığın artırılması, ölkəyə daha çox investisiya cəlbi və yeni iş yerlərinin yaradılması deməkdir. Prezident İlham Əliyevin həyata keçirdiyi siyasət biznes mühitinin təkmilləşməsini, infrastruktur və insan kapitalının inkişafını, Azərbaycanın dünya iqtisadiyyatında mövqelərinin güclənməsini və beləliklə ölkənin dinamik və tarazlı inkişafını təmin edir. Yeri gəlmişkən, struktur islahatları zamanı iş yerləri ilə təminat məsələsi də diqqətdə saxlanılıb. Müvafiq qurumlar və Dövlət İmtahan Mərkəzi bu sahədə prezidentdən xüsusi tapşırıqlar alıb. Bu isə o deməkdir ki, fəaliyyətə dayandırılmış strukturların əməkdaşları üçün yenidən işlə təmin olunmaq imkanları maksimum təmin ediləcək.
Ülviyə Zülfüqar, Səbuhi Mustafayev, ATV Xəbər.